Yayılan məlumata əsasən, İran təhlükəsizlik qüvvələri Əli Moterini 1397-ci ildə Şeyvan şəhərində atası evində tutublar. İran məhkəməsi Ərəf fəalının Bəsiç təşkilatının qərargahına qarşı silahlı hücumda və 2 Bəsiç üzvünü qətlä yetirməkdə günahlandırsa da, məhkum həmin qətillərdə əli olmadığını və zindanda dindirilərkən işkəncələr altında ondan yalançı etiraflar alındığını bildirmişdi. Bildirilir ki, məhkum edamından az öncə barəsində irəli sürülən ittihamlara zindan rəhbərliyinin məhbuslarla kobud davranmasına və ailə üzvləri ilə görüş dan məhrum edilməsinə etiraz əlaməti olaraq daha bir neçə məhbusla birlikdə dodaqlarını tikərək aclıq eləmini başlamışdı. Qeyd edək ki, İran əhalisinin sayına nisbətən ölkədə həyata keçirdiyi edamların sayına görə dünyada 1-ci yeri tutur.